Hər vaxtınız xeyir. 5-ci sinif riyaziyyat dərsindən növbəti video dərsimizə başlayırıq. Açırsınız kitablarda səhifə 104-ü. Gördüyünüz kimi mövzunun adı da burada yuxarıda görürsünüz. Özünü qiymətləndirmədir. İndiyə kimi öyrəndiklərimizdən qarışıq suallar salınıb. İndi həmin sualları bir yerdə həll edəcəyik və izahlarına baxacaq. Amma video daha başlamamışdan əvvəl həmişəki kimi video dərsinin əvvəlində qeyd edək ki, video dəstəyimizi rahat şəkildə tapmaq üçün kanalımızın üzərində vurun. Baxın, vurandan sonra bu formada bir görüntü çıxacaq. Burada 1, bak göstərirəm, 2, 3, 3-cü yerdə oynatma listələri yazılıb. Onun üzərində vurursunuz. Bir də onu deyim ki, bu oynatma listələri yazılıb. YouTube-uz əgər türk dilindədirsə, məndə olduğu kimi sizdə oynatma listələri yazılacaq. Yox, rus və ya ingilis dilindədirsə, bunun yerində playlist yazılacaq. Azərbaycan dilindədirsə, bunun yerində mahnı siyahısı yazılacaq, yəni ki, eyni sözlər, sadəcə olaraq fərqli dillərdə. Onun üzərində vurandan sonra gözükür ki, belə siyahılar çıxdı və siz 5-ci sinif riyaziyyat dərsi lazımsa bunun üzərində basırsınız, 6-cı sinif riyaziyyat dərsi lazımsa məsəl üçün bunun üzərində basırsınız. İndi bax, 5-ci sinif riyaziyyat dərslərində bax, bunun üzərində basıram. Basdıqdan sonra görürsünüz ki, bu formada bir siyahı çıxır və bütün səliqə ilə ardıcılıqlar gördüyünüz kimi bütün video dərsləri sizin üçün düzülüb, ürəyiniz istəyən video dərsinin üzərində vurub, həmin video dərsi rahat şəkildə izləyə bilərsiniz. Çünki bizim kanalımızda riyaziyyat dərsinin hər bir səhifəsində olan mövzuların ətraflı izahı verilib, həmçinin hər bir səhifədə olan tapşırıqların dənə-dənə ətraflı izahı verilib və kanal sizin üçün yaradırsa mütləq şəkildə kanala abunə olun və zəng işarəsinin üzərində basın ki, bütün paylaşımlardan və bildirişlərdən xəbərdar olsunuz. Video dərsləri izləyərkən mütləq aktiv olun, reaksiyalarda, yəni ki, bəyən söz like edin, bəyənmə söz unlike edin və kommentlərdə ürək sözlərinizi, şikayətlərinizi, təkliflərinizi, suallarınızı və s. yaza bilərsiniz. Bir sözlə aktivliyə dəvət edirəm sizi. Üzr istəyirəm. Yəni, baxıram bayaqdan bura, bu artıqdır burada. Əslində bu 5-ci siniflərə aid deyil də, ibtidai sinif mənim bəli üçündür. Bunu necə çıxardım siyahıdan? Oynatma resmi yox, ən altıda 5-ci siniflərə sizin kaldır, hə. Bunlar təsadüfən gəlib düşüb bura, bu siyahıya. İstisindən kaldır, so. Hə, oldu hamısı 5-ci sinif. Hə, keçdik, bu məlumatları verdim. Bir neçə dəqiqə vaxt uzaldım, üzrlü sayın, amma bunu sizin üçün eləyirəm. Başladıq. Görək nə suallar var bu özünü qiymətləndirmədə. Birincisi, model hansı iki ədədin hasilini əks etdirir? Gözünüz bax, burada model verilib 0,3. Ha, yox, biz buradan variantlar şəklində veririk. Hə, model buradadır. Hansı iki ədədin hasilini əks etdirir? Baxaq bu modelə. Baxıram, bu nə deməkdir? Bax, 10 dənə damadır. Düzdür, bax, 10 dənə damadır. Onda bu nəyi göstərir? Onda 3-ü. Bax, 10 dənədən 3 dənəsidir. Də, bax, tüm yaşınlar rənglər. Görürsünüz? 3 dənəsi. Deməli, bu 10-da 3 deməkdir. Düzdür, bu nə deməkdir? 0 tam. 10-da 3. Bax, uzunluğa belə baxdıq. Sütun formasında. Yəni ki, 10 damadan 3 dənəsi. Onda belə baxaq, n-nə. Burada neçə dənə dama? Burada 10 dənə dama var. 10 dənə neçəsi tünd rənglərini? 1, 2, 3, 4, 5. Bu da 5 deməkdir. Nə deməkdir? 10 dənədən 5. Yəni ki, bu 0 tam 10-da 5 deməkdir. Mənə nə bilər burada 0 tam 10-da 3-ü 0 tam 10-da 5-ə vurublar. Doğru mu? 0 tam 13, 0 tam 15-ə vuranda cavab neçə edir? 0 tam 15%. Bunu artıq bilik də, onluq kəsirləri vuranda vergülsüz baxıram ikisində də. Bu 0,3, yəni ki 3 deməkdir, bu 0,5, 5 deməkdir, 3-ü 5-ə vurdum 15. Vergüldən sonra bir rəqəm burada, vergüldən sonra bir rəqəm burada və vergüldən sonra 1, 1, 2. 2 rəqəm olmalı, doğru cavabı 2 dənə rəqəm var, 0 tam 15%. Deməli, nə deməkdir bu? 0 tam 13, 0 tam 15% deməkdir. Deməli, burada cavabımız nə olacaq? Birincisi, yəni ki 0 tam 13, 0 tam 15%-in modeldir. Yəni ki, bu iki dənə ədədin hasilinin modeldir şəkildə. Doğru, bax, 0 tam 15% deməkdir, bax, bu yaşıl. Haradan bildi, tam əmin olmaq üçün. Bax, burada 100 dənə dama var ümumilikdə. Çünki 10 dənə belə, 10 dənə belə. Deməli, 10, 10, 10, 10, yəni ki, hamısı belə 10, 10 sayısı olur. 100 dənə dama var və 100 dənədən neçəsi yaşıl rəngdə, tünd yaşıl rəngdə rənglənib. 15 dənəsi, sayısız burada görürsün 15 dənə. Yəni ki, bu nə deməkdir? 100 dənədən 15, 100-də 15. Yəni cavab doğru 0 tam 15%-i verir. Amma burada hansı ədədi bir-birinə vurursan vur, 0 tam 15% cavabını verməyəcək. Deməli, burada olacaq birinci variant, yəni ki, A variantı kimi də cavabımız olacaq birinci variant. 0 tam 14 vur, 0 tam 15. Siləyib bunları kəsək, görək. İkinci tapşırıqda bizdən nə soruşulur? Məsələ şəklində verilib. Mağaza oyuncaqların satışı üzrə kampaniya keçirir. Yəni, cümlə biraz səliqəli oxuyaq. Mağaza oyuncaqların satışı üzrə kampaniya keçirir. Bir topun qiyməti 0 tam 13 manatdır. 2 top alan 0 tam 45 manat. 3 top alan 0 tam 16 manat ödəyir. Güzəşt bu qayda ilə davam etsə, 8 top alan müştəri neçə manat ödəməlidir? Bu müştəri üçün bir top neçə manata başa gəlir?
Gəlin baxaq görək bu nə ardıcılıq var ki? Mən bir topun qiyməti 0,14 manatdır. Yazıram burada. Bir topun qiyməti 0,13 manatdır. Gəlin baxaq bir də so 2 topun 2 top alan 0,45 manat ödəyir. 2 top alan 0,45 manat ödəyir. Köçürək birincisi 3 top alan 0,16 manat, 3 dənə top alan 0,16 manat ödəyir. Güzəş bu qayda ilə davam etsə 8 top alan neçə manat ödəyər? Yəni 4 top alan, 5 top alan, 6 top alan, 7 top alan, yəni bu formada davam edir də güzəş. 8 top alan nə soruşub bizdən? Neçə manat ödəyəcək? Düzdür? Bu aşağı çəkdim məsələn görmək 8 top almışlar neçə manat ödəməli? Baxaq görək ümumiyyətlə bunların nə ardıcılıq var ki? 1 topu 0,14, 2 top alanda fikir verin top 2 topun qiyməti nə qədər artdı? Bax 0,145-dən 0,14-ü bir kənarda çıxsoz, 0,145-dən çıxsoz 0,14-ü və vergül vergülün altında yazdığında burada boş yer qaldı olsun 0 yazdım. 5 çıx 0,5, 4 çıx 3,1, vergül düşür aşağı 0 çıx 0. Yəni görəcəksiniz ki 0,15 artdı. Yəni ki ikinci topu alanda birinci topa 0,13 manat verirlər, amma ondan sonra alınan hər topçun, yəni birinci topun 0,14 verirlər. Ondan sonra alınan hər topçun, o bir topdan əlavə alınan hər topçun 0,15 manat pul verirlər. Yəni bu 0,14-dən əlavə. Bir topun 0,14 verirlər, ondan sonrakı üçün 0,15. Fikir verin, bax görürsüz 2 dənə alanda 0,14 üzrə 0,15 gəliblər. İkinci topu qiymətinə olub 0,45 manat. 3 topu olanda artıq var 0,45 də oldu ikisi bir yerdə. Üçüncü əlavə onun üçün üstü 0,15 gələndə daha burada vaxt aparmıram, göstərmirəm. Doğrudan da 0,16-nı verəcək. 4 top olanda, 4 top olanda bunun üçün nəyə gəlməm? 0,15-ə gəlməliyəm. Neçə olacaq burada? Bu 0,75. Artıq toplama bir üstü özünüz bir kənara toplaya bilərsiniz. 0,16 üstündən 0,15-i gəlsiniz, 0,75 edəcəyini görəcəksiniz. Deməli 5 top olanda bunun üstünə 0,15 gələcəksiniz, olacaq neçə? 0,90. Yəni 0,19 yazə bilərsiniz. 0,90-ın da üstünə 0,15-i gələndə cavab olacaq 1,5. Sonra 7 top alanda 1,5-in də üstünə 0,15-i gələcək, cavab olacaq 1,20. Yəni ki 1,12. 8 topu da alanda qoy, lap 120 yazım, 0-ını da yazım yanında qoy görəsiniz. Bunun da üstünə 0,15-i gələndə cavab olacaq 1,35. Və salam. Nə oldu? Sual biləm, qalxaq yuxarı sual tezdən baxın, sual vermişlər bizə. 8 top alan müştəri neçə manat ödəməlidir? Cavabı tapdıq. 1,35 manat ödəməlidir. Bir dənə 5-ci sinif kitabını mənə verə bilərsən. Bax, bu haradadır? Mən buradan baxım. Deyə hələ orada üstdədir. Qalın kitabların altında. Çox sağ ol. Hə, kitabı götürdüm ki, arxadan cavablara da baxaq. Səhifimizdə dolanda tez müəyyən eləyək ki, bir dənə mexanik səhif eləyək, videoda formada qalmasın. Bu səhifə neçədir? 104-dür. Səhifə 104. Heç 104-ün cavabları verilməyib. Eyb yox. Hə, onu sərf eləməliyik. Olsa da siz kommentlərdə qeyd eləyərsiniz. Bir dəqiqə mikrofonu düzəldim, əlimdən sürüşdür. Deməli, ikinci sualının cavabını tapdıq. Yəni ki, ikinci tapşırıqda məsələlərinin sualının cavabını tapdıq. Amma bir dənə əlavə sual verib ki, bu müştəri üçün bir top neçə manata başa gəlir? Yəni ki, 8 top alan müştəri üçün bir top neçə manata başa gəlir? Bu 8 topa nə qədər verdi? 1,35 manat, düzdür? İndi bir top neçəyə başa gəlir? Tapmaq üçün mən nə etməliyəm? 1,35-i bölməliyəm 8-ə. Bəs salam. 1-in içində 8 yoxdur, yəni 1 8-ə bölünmür. Ona görə 0 tam yazıram, 0 tamla başlayıram. Sonra ikisi bir yerdə 13-ün içində 8 bir dənə. 1 vur 8 8, 13-dən 8 çıxanda cavab 5 qalır, düzdür? 5 8-ə bölünmür, bu 5 salam aşağı. 55-in içində 8 6 dənə, 6 vur 8 48 eləyir. Həmdən bu böyükdür. 55-dən də 48 çıxanda qalıq 7 qalır. 7 8-ə bölünmür, amma mənim ixtiyarım var ki, qalığın yanı bir dənə 0 artırım. 72 içində 8 8 dənə 8 vur 8 64 eləyir. 70-dən də 64 çıxanda cavab olur 6. 6 da 8-ə bölünmür. Bu qalığın da yanı 0 artıram. 62 içində 8 7-nə 7 vur 8 56. 60-dan da 56 çıxanda cavab olur
4, 4 də 8-ə bölünmür. 4-ün də yanı 0 artıram. 40-ın içində 8, 5. 5 vur 8, elədi 40. 40-dan da 40 çıxanda qalıq zad qalmır. Cavab oldu 0 tam 1, 2, 3, 4, 5 dənə rəqəm varsa necə oxuyacaq? Vergül sonra 5 dənə rəqəm varsa 5, 0, 100 mində. Deməli, bu necə oxunacaq? 0 tam 100 mində 16.875. Bu cür oxunur. Amma suala fikir verək. Bak, birinci sualın cavabını tapmışdıq burada. Bizə demiş ki, 8 top alan müştərinin neçə manat ödəməlidir, onu tapdıq, indi bunu tapırıq ki, bu müştəri üçün bir top neçə manata başa gəlir, bu müştəri üçün bir top, bax belə bir rəqəm alınır, 0 tam 100 mində 16.875 manata başa gəlir. Əssalam. Bunları silirək, ya şəkli qoy tezin açıq hələ, səhifə 104 tezin açıq, çünki yazılar çox yazmışıq burada. Qələmimizi götürək. Deməli, 1 ilə 2 ilə işimiz bitdi. Keçdik 3-cü məsələyə. Görün, nə deyir? Ayten deyir ki, həyətlərində yeni əkdikləri cökə ağacı gündə 0 tam 1005 metr böyüyür. İndi ağacın hündürlüyü 0 tam 175 metrdir. 100 gün sonra bu ağacın hündürlüyü nə qədər olar? Deməli, Aytengin həyətində bir ağac var və bu ağacın hündürlüyü, indidən söhbət gedirdi, ağacın hündürlüyü 0 tam 175 metrdir. Yəni, bugün birinci gündür. Lap belə bugün belə olsun. 0 tam 175 metr ağacın hündürlüyü var. Və şərt də budur ki, həyətlərində yeni əkdikləri cökə ağacı gündə 0 tam 1005 metr böyüyür və deyir ki, 100 gün sonra bu ağacın hündürlüyü nə qədər olar? Düzdür. 100 günə bu ağac nə qədər böyüməlidir 100 günə? Çünki gündə 0 tam 1005 metr böyüyür axı. 100 günə 100 dənə 0 tam 1005 metr böyüyəcək. 100 dənə. 100 dənə 0 tam 1005 də nə deməkdir? 100 vur 0 tam 1005 deməkdir. Yəni 100 dənə 0 tam 1005-i toplamaqdansa 100-ü 0 tam 1005-ə vururuq. 100 də 0 tam 1005-ə vuranda biz bilirik ki 100-ün 2 dənə 0 var və 100-ü vurma əməlində istifadə edəndə vergül bu sıfırların sayı qədər sağa sürüşür. Yəni 2 dənə 0 olduğu üçün 1, 2, 2 dənə sağa sürüşür, bax gəl çıxır bura. Yəni 0 tam 1/5 cavabı alınır. Deməli 100 günə 0 tam 1/5 metr bu ağac böyüyəcək. Və ağacın da əslində indiki hündürlüyü 0 tam 175 metrdir. Deməli 0 tam 175 metrdir və 0 tam 1/5 metr böyüyəcək. Yəni 0 tam 175-in üzərinə 0 tam 1/5-i gəlcək. Bura boş qalır, bura bir dənə 0 yazıram. 5 üstə gəl 0, 5. 7 üstə gəl 5, 12. 2 yazıram, 1 yadda. Vergül düşür aşağı, 0 ilə 0, 0. 1 də yadda vardı, oldu 1. Yəni cavab oldu 1 tam 125 metr. Deməli 100 gün sonra bu ağacın hündürlüyü 1 tam 125 metr olacaq. Yəni ki, sizə tam aydın oldu. Bir dənə pozamızı götürək. Bunu silək. Keçək. Neçənci məsələyə keçirik indi? 3 elədik də. Aytəngin ağacını tapdıq. Keçdik 4-də. 4. Yazıram bura 4. Hər birində 15 tam 125 qram zəncəfil olan bağlamalar kiçik qutulara, bu qutular isə böyük qutulara yerləşdirilmişdir. Hər kiçik qutuda 100 bağlama, hər böyük qutuda isə 10 kiçik qutu var. Bir böyük qutuda nə qədər zəncəfil var? Diqqətlə oxuyaq tezdən, qoy başa düşək. Baxın, hər birində 15-dən 125 qram zəncəfil olan bağlamalar, deməli, hər bağlamada nə qədər var? 15-dən 125 qram zəncəfil var. Kiçik qutulara yığılır. Bu bağlamalar kiçik qutulara yığılır. Yəni, kiçik qutuların içində bağlamalar var. Bu qutular isə, yəni bu kiçik qutular isə böyük qutulara yığılır. Tam başa düşün, ondan sonrası asandı. Əla. Hər kiçik qutuda 100 bağlama var. Aha. Baxın, hər kiçik qutuda, yəni ki, hanı kiçik qutu, bunu demişdik, hər kiçik qutuda necə nə var? 100 dənə bağlama var. Hər bağlama necə qram tutur? Demişdik axı, hər bağlama 15-dən 125 qram zəncəfil tutur. İçində, yəni 15-dən 125 qram zəncəfil olur. Deməli, kiçik qutu nə qədər zəncəfil tutur? İçində 100 dənə bağlama var və hər bağlamada 15-dən 125 qram tutursa, 15-dən 125-i vurmalıyam 100-ə. Çünki 100 dənə bağlama, hər bağlamada 15-dən 125-dir. 100 dənə bağlamanın 100-ü vuram 15-dən 125-ə, 100-ə vurmanı da bayaqlardır ki, 100-ün 2-nə 0 olduğu üçün vergül 2-nə sağa sürüşür, cavab elə 1525 qram edir. Nəyi tapdıq? Biz tapdıq ki, bax, kiçik qutularda 1525 qram zəncəfil olur. Sonra ardını oxuyuram. Hər kiçik qutuda 100 bağlama, hər böyük qutuda isə 10 kiçik qutu var. Deməli, hər böyük qutuda da 10 kiçik qutu var. Kiçik qutu nə qədər tutur? 1525 qram tapdıq. Bağlama bu qədər tuturdu.
Bağlama. Bu bağlama idi. Üstündə yazın biləsiz. Bağlama. Bu neyi tapmışam? Kiçik qutunun nə qədər tutduğunu tapmışam. İndi böyük qutunun içində 10 nə kiçik qutu var. Yəni ki, 10 bu qədər tutur. 1525-i vurmalıyam ona. 1525-i də ona vuranda cavab eləyir 15.250 qram. Və salam. Heç sual edib bir böyük qutuda nə qədər zəncəfil var? 15.250 qram zəncəfil var. Tezdən baxım görüm səhv eləməmişik. 100-ə vurduq çünki kiçik qutularda 100 bağlama olur. Kiçik qutularda 10 dənəsi birdən. Və salam düpbədüz. Bunu silək, keçək 5-ci məsələyə. Keçdik 5-ci məsələyə. 9 tam %87 vur n bərabərdir 9870 tənliyində. N-in qiyməti hansı ədədə bərabərdir? Yazıram bura 5. Tənliyi də köçürürəm bura lap. 9 tam %87 vur n. Əslində bunu şifahi də rahat şəkildə tapa bilərsiniz. Gəl birinci şifahi göstərəm, sonra hərlə göstərəcəm. Çünki bax elə məsələdən belə baxanda görürəm ki 987 eynisi gəlib yazıblar bu bir dənə sıfır artırıblar da. Deməli vergül bax 1 2 dənə sağa sürüşüb hələ 3-cünü də sağa sürüşüb ki 3-cünün əvəzinə bir dənə sıfır yazılıb cavaba. Deməli vergül 3 dənə sağa sürüşübsə ədədi neçəyə vuranda vergül 3 dənə sağa sürüşürdü? Bunu artıq biz bilirik də minə vuranda. Düzdür çünki minin 3 dənə sıfırı var. Yəni burada cavab C bəndə olacaq. Artıq bunu açıq-aşkar görürəm. Yəni şifahi belə tapa bilərsiniz. Amma indi riyazi həllini də göstərirəm. Tənliyi yazdım bura. N nəyə bərabərdir? 9870. Yəni ki vurğu tapmaq üçün hasili digər vurğa bölməliyəm. 9870-i bölməliyəm 9 tam %87-yə. Bundan sonra n bərabərdir. Biz bir iki ikinci ədədim. Yəni ki, bölənimi həmişə mən natural ədəd formasına götürməliyəm. Bunun üçün də bunu 100-ə vurmalıyam ki, vergül 2-dən sağa getsin, bu natural ədəd formasına düşsün. Deməli, hər iki ədədi həm bölünən, həm böləni 100-ə vururuq. 9870-i 100-ə vuranda cavab elə 9870 yazıram, 2 dənə sıfır yazıram bura, 100-ün 2 dənə sıfırı bölünsün. 9 tam %87-ni 100-ə vuranda 987 edir elə. N də bərabərdir 987.987-yə böləndə 1000 cavabını alırıq. Yəni riyazi olaraq da eyni cavaba gəlib çıxmış olduq. Belə deyim, bayaqki həll riyazi idi. Əlbəttə bir səhv anlaşılmasın. Sadəcə olaraq bayaqki daha praktik idi. Bu isə sırf həllini göstərdik burada. Yazılı həllini göstərdik. Amma bayaqkini şifahi təyin eləmişdik. 5-ci tapşırıq da qutardı. Keçdik 6-ya. Burada C məndə oldu 5-də cavab. 6. 42.5 bölü 20 qisməti haqqında deyilmiş hansı fikir doğrudur? Baxaq. A bəndə deyir ki, 2-dən biraz böyükdür. Gəlin birinci bunun cavabını biz tapaq, sonra baxaq da. 42 tam 10-da 5 bölünsün 20. 42-nin içində 20, 2 dənə. 2-ni 20-yə vurulsa, belir 40. 42-dən 40 çıxanda qalır 2. 2 20-yə bölünür. Bu 5-i salıram aşağı 25. Amma vergüldən sonra rəqəmi aşağı saldığım üçün nə edirəm? Gəlirəm birbaşa cavabda vergülü qoyuram, sonra bölməməni yenə yetirəm. 25-in içində 20, 1 dənə. 1 vur 20, 20. 25-dən də 20 çıxanda cavab 5 edir. 5-dəki 20-yə bölünmür, amma mənim ixtiyarım var ki, qalığımın yanına bir dənə 0 artırım. 50-nin içində 20, 2 dənə, 2 vur 20, 40 eləyir. 50-dən 40 çıxırıq, cavab qalır 10, qalıq daha doğrusu. 10 20-yə bölünmür, qalığımın yanına bir dənə 0 artıram, olur 100. 100-ün içində 20, 5 dənə. 5 vur 20, 100. Və sıram. Qalıq zat qalmadı daha, 0 qalıq. Cavab oldu 2 tam 1-də 125. İndi baxaq variantlara. Nə demişdi bizə? Hansı fikir doğru demişdi? Baxaq. A bəndi ki, 2-dən biraz böyükdür. Bəli, 2-dən biraz böyükdür. 2 tam neçə sədədir? Deməli, 2-dən biraz böyükdür. A bəndi doğrudur. Digərlərində baxaq. 2-dən biraz kiçikdir. Yox, hara kiçikdir? 2-dən böyükdür. 20-dən biraz kiçikdir. Yox, 20-dən çox kiçikdir. 20 hara? 2 tam neçə sədədir hara? Bu 2-dən biraz böyükdür. Deməli, cavab oldu hələ A bəndi. Digər mətlər səhv idi. Silək bunu. Keçək 7-ci suala. 7 deyir ki, bölmə əməllərini yerinə yetirin. Bu mələ şifahi rahat həll edəcəyik. 0 tam %65 böl 10 deyiblər bizə. Çünki 10-a 100-ə 1000-ə bölməni biz rahat bilirik. 10-a 100-ə 1000-ə böləndə vergülü həmin ədədini, yəni ki 10, 100, 1000-ə neçədən 0 varsa həmin sıfırların sayı qədər hara sürüşdürürdük? Sola. 10-a 100-ə 1000-ə vuranda sağa sürüşdürürdük sağa. Böləndə sola. Deməli onun bir dənə sıfırı var, vergül bir dənə sola sürüşəcək. Bax, yəni gələcək bax bura. Bax belə bir cavab olur. Vergül, bax gəlib sürüşəcək bu isə 0 65 olacaq vergüldən sonra bax belə. Bu boş hissəyə bir dənə sıfır qoyacaq. Cavab oldu 0 tam 65. Keçdik bura. 1 tam %46-nı bölürəm 100-ə. Yenə də nə olacaq? Vergül 100-ün 2 dənə sıfır var. 2 dənə sola sürüşəcək. Bir dənə sürüşdü. İkinci sürüşmək üçün də gör bu qabanı bir dənə sıfır yazın. Bax belə olacaq. 0 100 46. Yəni ki, burada deyildi vergül, bax burada 1, 2 dənə sola sürüşdü. Bura boş qalıb, bura bir dənə sıfırı yazıram. Keçdik digər misala.
2 tam 1000 957 böl 0 tam 1000 1. Baxın. 0 tam 1000 1'ə böləndə 0 tam 10də 1, 0 tam 100də 1, 0 tam 1000də 1'ə böləndə isə vergül sağa sürüşür. 10'a 100'ə 1000'ə böləndə sola sürüşür. Amma 0 tam 10'da 1, 100'də 1, 1000'də 1'ə böləndə vergül bu dəfə sol tərəfə, sağ tərəfə sürüşür. Sağa. İndi burada vergüldən sonra 3 dənə rəqəm olduğu üçün vergülüm 3 dənə sağa sürüşür. Yəni 1, 2, 3. Hələ gəl, burası sona çıxırdı. Cavab olaraq 2957. Keçdik digərinə. 16 tam 72 bölünsün. Yəni də 0 tam 1000'də 1. Vergüldən sonra 3 rəqəm var. Vergül 3-dən sağa sürüşəcək. 1, 2, gəldi sona sıxdı da 3-cünü çəkinmirəm. 3-cünün yerinə 1-dən 0 yazıram. Yəni ki, 16720. Praktiki olanla həll elədik. Deməli, 7-ci tapşırıq da bitdi. Siləyib bunları kesək 8-ə. Bir dəqiqə pozamızı götürək. İndi qələmimizi götürdük. 8-dən soruşulur. İfadələrin qiymətini tapın. Tapaq da yazıram bura 8. Deməli, bunu köçürürsünüz siz, o heç. Köçürürsünüz bərabərini qoyursunuz. Mən daha 3 saat köçürmürəm. Köçürdünüz bərabər qoyursunuz. Altından həll edək. Birinci attım. Attım həll edək ki, baxan da rahat görsün. Biz də səhv eləməyək. Həmişə həll edin. Deməli, birinci attım mötərizdən həll eləməliyəm. Düzdür, mötərizdən həll eləmək üçün eləyəcəm. Hamısını toplayacağım. 0 tam 1000'də 4 köçürtdüm bura. Üstə gəl 0 tam 16, 0 tam, tam tamın altında 16. Üstə gəl 1 tam 2, 1 tam, bu da bunların altında, vergül də vergülün altında 2-ni yazdım. Bunu da vergüldən sonra, yəni kəsirdə 3 rəqəm var, bunlarda isə 2 rəqəm var, amma 3 rəqəmə tamamlamaq üçün yanlarına 0-ı yazıram. Və salam. 4, 0, 0 topladım, cavab oldu. 4, 0, 6, 2 topladım, cavab oldu. 8, 0, 1, 0 topladığım cavab elə oldu 1, vergül düşdü aşağı, 0, 0, 1, bu üçünü topladığım cavab oldu 1, cavab oldu 1 tam 1000'də 184. Keçdi ikinci attıma, ikinci attım. Mötəzənin cavabı tapandan sonra eləməliyəm, alınan cavabı, yəni 1 tam 1000'də 184 cavabını 2-yə bölməliyəm. Burada da yazıram 1 tam 1000'də 184 bölünsün 2. 1, yəni ki tam hissə 2-yə bölməliyəm, ona görə 0 tamla başlayıram, 0 vergül. İkisi bir yerdə 11, 11-in içində 2, 5 dənə. 5 vur 2, 10. 11-dən 10 çıxıram, nə qalır? 1. 1, 2-yə bölünmür, bu 8 salam aşağı. 18-in içində 2, 9 dənə. Biraz bunu burada çəkin. Aha, 9 vur 2, 18. 18-dən 18 çıxırsan, heç nə qalmır. Onda bu 4-ü salıram aşağı. 4-ün içində 2, 2 dənə. 2 vur 2, 4. 4-dən 4 çıxanda qalır, zat qalmır. Cavab neçə oldu? 0 tam 1592. Gəlsən bura, cavabı köçürməmişdim. Bütün misal. Orada yazsan 0 tam 1592. Altında da attım. Bütün həllərin görsənir. 8-ci tapşırığın bir misalını həll edik. İndi bunu silim keçim 2-ci misalına. İkinci misalda həmsinin səliqəli şəkildə köçürürsünüz bunu. Sonra altında başlayırıq. Birinci addım nə olacaq? Vurma əməlini yerinə yetirəm. Çünki birinci vurma gəlir. Vurma bölmədən hansı birinci gəlsə onu həll edirik. Yəni 0 tam 1000'də 15-i vururam 100-ə. Bayaqdan deyirik də, indi artıq bilirik də. Nə oldu? 100-ə vuranda 100-ün 2-dən 0-ı olduğu üçün vergül 2-dən sağa sürüşür. 1, 2. Yəni gəlir 1 ilə 5-in arasında cavab olur. 1 tam 10-da 5. Qələm biraz yaxşı yazmır. Aha, yazdı. 1 tam 10'da 5. İkinci attım nə olacaq? İkinci attım çıxma deyil. Bölməni yerinə yetirməliyəm. 45 tam 12-ni, 45 tam 12-ni bölməliyəm 100-ə. Böləndə nə edirdik? Nə olacaq? Bu dəfə 0-lı 2-dən 0 var da. Yəni, vergül 2-dən sağa gedmir. Sola gedir böləndə. Yəni ki, 1, 2. Gəlcək, bax, 4-ün qabağına. Vergül gəlcək 4-ün qabağına. Yəni ki, 4, 5, 12 bunu köçürtücük belə. Bu boş hissəyə də 0 tam yazıcı ki, boş qalmasın. Yəni, 0 tam 10.000'də 4512. Sonra eləməliyəm, vurmanın cavabını tapdım, bölmənin cavabını tapdım. İndi bunun cavabından digər cavabı çıxmalıyam. Yəni ki, 1 tam 10'da 5'dən yazıram, 3-cü attım. 1 tam 10'da 5'dən çıxmalıyam, 0 tam, vergülü vergülün altına saldım, 10.000'də 4512. Bunun kəsisində rəqəmlərin sayı azdır. 3 dənə 0 yazıram ki, rəqəmlərin sayı bərabərləşsin. Rahat çıxma əməlini yerinə yetirim. 10 çıx 2, 8. Bu 10-luq 7-də haradan götürdü? 5-dən. Çünki yanındakı 0-ların heç nə yoxdur. Onlardan nə alsın ki? Arada qalan 0-lar 9 oldu. 9-dan 1 çıxırıq 8. 9-dan 5 çıxırıq 4. Düzdür. Bu nədir? Bu 4-dür. Çünki bir dənə 10-luq vermişdi bu 0-a. Bu 4-dür. Bir dənə azaldı. 4 çıx 4.
0 virgül düşdü aşağı, 1 çıx 0 1. Yəni cavab oldu 1 tam 10488. Yəni burada bərabər qoyub həmin bu qələm yazmadı. Həmin bu cavabı köçürürsüz bura. Addımlar da misalın altında göstərmiş olursunuz. Sildik bunda 8 keçirik 9-a tənliklərə. Bir də bunu təmizləyirik lövhəni tərtəmiz. Keçdik 9-a. Tənlikləri həll edin. Birincisi. 0 tam %25 üstə gəl x bərabərdir 1 tam 10'da 2. 0 tam %25 üstə gəl 2-ni yaxşı yazdı. Üstə gəl x bərabərdir 1 tam 10'da 2. Acizə tənlikdə toplanan toplanan cəm. Toplanan tapmaq üçün biz nə edirik? Cəmdən digər toplanan çıxmalı. Yəni ki, x bərabərdir 1 tam 10'da 2'dən çıxmalıyıq 0 tam %25-i. X ilə bərabərdir. 1 tam 10-dakidən 0 tam %25-i çıxanda cavab neçə olacaq tapmaq üçün bir kənarda yazırsınız. 1 tam 10-dakı çıxılsın 0 tam %25. Bunun kəsrəsində bir rəqəm var, burada kəsrəsində iki rəqəm var. Ona görə 0 yazıram, kəsrələri bərabərləşdirirəm. 10 çıx 5, 5. Burada 1 qalıb. Çünki bir dənə onluq vermişdi bura. 11 çıx 2, 9. Vergül düşür aşağı. Burada da 0 qalıb. Çünki burada 11 çıx 2 demişdim axı burada. Yəni bir dənə onluq vermişdi orada. Yəni 0 çıx 0 0. Cavab oldu 0 tam %95 və salam. Bu oldu 9-dakı birinci tənliyin həlli. Silək bunları, keçək ikinci tənliyə. Dəqiqə səbirli olun. Aha. Lövhəni təmsili keçdi ikinci tənliyə. 2. 9 vur x bərabərdir 83 tam %25. Deməli x nəyə bərabər olacaq? Hasili digər vuruğa bölməliyəm. Yəni 83 tam %25-i bölməliyəm 9-a. Burada x bərabərdir. Gedib bir kənarda bölmə əməlini yerinə yetirək. 83 tam %25 böl 9 görək neçə eləyir? Böl 9. 83 ilə 9, 9 dənə. Çünki 9 vur 9, 81 eləyir. 81. 83-dən 81 çıxıram, 2 qalır. 2 9-a bölmürəm. Bu 2-ni saram aşağı 22. Amma vergüldən sonrakı rəqəmi aşağı saldığım üçün geri zadı birbaşa vergülü qoyuram. Sonra bölmə əməlini davam edirəm. 22-sində 9 neçə dənədir? 2 dənə. 2 vur 9, 18. 22-dən də 18 çıxanda, yəni bunu böyüdüm, yer satışın aşağıda. 22-dən 18 çıxanda qalır 4. 4 9-a bölünmür. Bu 5 salam aşağı. 45-ci də 9 5 dənə. 5 vur 9 da 45 eləyir. 45-in də 45 çıxanda qaldı zətdə heç nə qalmayacaq. Artıq onu özünüz yazarsınız. Cavab nəsə oldu? 9 tam %25. Həmin cavabı da götürüb köçürürəm bura. 9 tam %25. Və salam. Silək bunu da keçək 9-un 3-cü tənliyinə. 3-cü tənliyə nələr verilib? Üçüncü tənlik. Yazıram bura 3. X bölünsün 8 tam 10'da 5 bərabərdir 90 tam 10'da 1. Bölünən, bölən, qismət. Bölünəni tapanda biz nə edirdik? Qisməti bölənə vururduq. Yəni ki, 90 tam 10'da 1'i vurmalıyam 8 tam 10'da 5'ə. Bunda x bərabər olacaq neçəyə? Onluq kəsrlərin vurulmasında bilir ki, vergülə fikir vermirəm. Vergül olmasa burada 901 görürəm. 901. Vergül olmasa burada 85 görürəm. Vergülə fikir vermədən vuram bir-birinə. 901-i vurum 85-ə. Biraz bunu da böyüdüm, yerim rahat olsun. 5 vur 1, 5. 5 vur 0, 0. 5 vur 9 da 45. Bu 0 deyə belə, 0. 8 vur 1, 8. 8 vur 0, 0. 8-i 9-a vuranda olur 72. Onu da yazdım bura. 5 düşür aşağı. 0-la 8-i toplayanda 8. 5-la 0-ı toplayanda 5. 4-la 2-ni toplayanda 6. 7 düşür aşağı. Cavab oldu 76585. 76585. Cavabım bu deyil, əlbəttə ki. Bu nəyin cavabıdır? 901-i 85-ə vuranda alınan cavabdır.
Vergülsüz baxıb vururduq bir-birinə. Sonra nədir ki, vergüldən sonra bir rəqəm var, vergüldən sonra bir rəqəm var. Deməli, cavabda vergüldən sonra bir burada iki rəqəm olmalıdır. Yəni ki, arxadan sayıram 1, 2, vergülü qoyuram bura, amma vergüldən sonra iki rəqəm oldu. Cavab oldu 765, tam %85. 9-cu tapşırığın 3 dənə təyinin 3-ünü də həll eləyib bitirmiş olduq. Canımız qurtardı bundan. Pozamızı götürək, lövhəni təmizləyək. Bunu təmizlədik. Keçdik 10-cu tapşırığa. Aşağıdakı onluq kəsrlərin hansı 25-də 12 adi kəsrinə bərabərdir? Onluq kəsri sevmək istəyirik. Bunu gəl, elə özümüz sevək də. 25-də 12 deyir adi kəsrimiz. Bunu 10-da neçəyəsə çevirə bilmərəm ki, məxrəcini 10 eləyə bilmərəm. Neçəyə sıfırını çünki 10 eləmir. Amma neçəyə sıfırını 100 eləyə bilmərəm. Neçəyə 4-ə vursam. Bax, məxrəci də sürətlə 4-ə vuracam. 25-i 4-ə vursam bu olacaq 100, 12-ni 4-ə vuracam olacaq 48. Deməli, nədir bu? 0,48 deməkdir. Deməli, cavabım olacaq C bəndi. Və salam. 0,25 yox, 0,12 yox. Silirəm bunda, keçək. Onunla da qutardıq. 11-ə. Deyəsən, 2 dənə tapşırığımız qalıb. 11. 11-i yazıram bura. Gör ki 11 nə deyib. 3,79 vur 4,85 hasilinin qiymətini hansı hasilə görə təxmin etmək daha doğru olar? Hansına görə təxmin etmək? Baxaq. 3,79 hasilə 4-ə yaxındır. 4,85 neçəyə yaxındır? 5-ə yaxındır. Deməli 4 vur 5 daha doğru olar. 11-lə də işimiz qurtardı. Keçdik 12-yə. Hələ bunu 12 eləyim. Fermer 2000 kvadratmetr sahəyə üzüm tingləri basdırmağı planlaşdırır. Deməli, 2000 kvadratmetrlik bir sahəsi var və ora üzüm tingləri basdırmağı planlayır. O, şənbə günü bu sahənin 0,5 hissəsini, bazar günü isə 1/4 hissəsinə tinglər basdırdı. Deməli, bu sahəsi 2000 kvadratmetr deyil. 2000. Nə etmişdi? Şənbə günü 0,5 hissəsinə tinglər basdırıb. 0,5, yəni 2000-in 0,5 hissəsi. 2000-in 0,5 hissəsini tapanda nə edirdik? Adi kəs, onluq kəsrinə bizə hissə verəndə, hissəsini tapanda götürürdük ədədi hissə göstərən onluq kəsrə vururdu. Yəni 2000 vurursam 0,15. Bu da asandır məsələn. 2000 vur 5 deməkdir də bu. 2000-i 5-ə vuranda cavabını sevir 10,000. Düzdür? Vergüldən sonra bir rəqəm var. Cavabı da vergülü eləyərək qoyuram ki, vergüldən sonra bir rəqəm olsun. Vergüldən sonra 0 mənasıdır. Cavab olur 1000. Deməli, birinci gün 1000 kvadratmetr var. 1000 kvadratmetrlik sahəsinə ting basdırılmışlar, deməli. Çünki 0,5 hissəsinə, yəni şənbə günü. Bazar günü isə 1/4 hissəsinə ting basdırıb. Adi kəsrin əvvəlində biz nə edirdik? Adi kəsrin əvvəlində, yəni 2000-in 1/4-ünü necə tapırdıq? Hissə göstərən kəsrin, adi kəsrin məxrəcinə bölüb sürətinə vururdu. Yəni 2000-i bölürəm 4-ə, vururam 1-ə. 2000-i 4-ə bölürəm 500, 500 1-ə vuranda elə edir 500 kvadratmetr. 500 kvadratmetr. Fermer daha nə qədər sahədə link basdırmalıdır? 1000 kvadratmetri də basdırıb, 500-də basdırıb. 1000-lə 500 toplayıram, 1000-lə 500-ü toplayırıq. Deməli 1500 kvadratmetrlik sahədə link basdırıb. 1500 kvadratmetr. Deməli daha nə qədər qalıb? Ümumi sahə 2000 idi axı. Bunun sahəsi 2000 kvadratmetri idi. Heç nə 2000-lə 1500-ü çıxırıq. Görürük ki, cavab qalır 500. Deməli 500 kvadratmetrlik sahədə də link basdırmalıdır. Ting deyirlər ona vəbşə, yəni ting basdırılmalıdır. Öz salam. Bu da oldu 12-ci tapşırığın həlli, izahı. Bu səhifə neçə idi? 104. Baxın, bundan sonra nə mövzu gəlir? Gələn videoda sizə həmin səhifəni və mövzunun izahını verərik. Bilən baxaq. Ona uyğun. Səhifə 104. Bir səhifə 105 boşdur. Heç kimi o video dəstlərdə aşağıda kommentar yazmış. Səhifə 105 yoxdur. Heç nə yoxdur səhifə 105-də. Yazılıb 4-cü fəsil. Səhifə 106. Səhifə 106-nın izahını verəcək, hə, maraqlı mövzu gəlir. Müstəvi, düz xətt, şüa, parça, bucaqlar, üst bucaqlar, həndəsə mövzular gəlir. Çox maraqlı mövzulardır. Bir yerdə öyrənərik bu mövzularda. Hərlik bu qədər. Video dərsi bəyənmişsə like edin, bəyənməmişsə unlike edin. Kimin sənə təklifinə şikayəti varsa buyursun, yazsın. Hər hansı bir səhvimiz, xətamız olsa, çəkinmədən rahat şəkildə kommentlərdə qeyd eləyə bilərsiniz. Diqqətinizə görə çox sağ olun. Sağ olun.